Bakıda Naxçıvan Muxtar Respublikasının 100 illik yubileyi münasibətilə tədbir keçirilib. Tədbiri giriş nitqi ilə açan Naxçıvanın Bakıdakı daimi nümayəndəliyinin rəhbəri Bəxtiyar Əsgərov Muxtar Respublikanın keçdiyi tarixi inkişaf yolundan bəhs edib. Muxtariyyət statusunun tarixi əhəmiyyəti və Heydər Əliyevin bu statusun möhkəmləndirilməsindəki xidmətlərindən Prezident İlham Əliyevin diqqət və qayğısı ilə burada əldə olunmuş mühüm nailiyyətlərdən danışılıb. Sonda tədbir iştirakçıları Naxçıvanın 100 illik yubileyinə həsr olunmuş kitab sərgisi ilə tanış olublar. Biz bu bayram tədbirləri arasında biz